Hamı bilir ki, heç kim olmayanda mən tək Qarabağda buluşmuş. Tək, onda hamı ilə də bilirəm. O Qarabağlar da bilir, nə bilim, o sərhət kətləri də bilir. Bir neçə günə kimi Heydər Əliyev cavab verməzdən onu zormayın. Yəni, zormayın. Bir neçə gündə hakimiyyətə gələ deyil. Dövlət şurası yaratmalıdır. Vəzir olsun, həm də Şibəyədən, mütəllim olsun, amma Heydər Əliyev.